Sizə ey vətən şəhidləri kim deyər ki öldünüz? Günəş kimi şəfəq saçıb, günəş kimi söndünüz. Millət üçün əbədlik səzdəgaha döndünüz. Sizin şəhid qanınıza bütün cahan ağlayır. Dili bağlı, qəlbi para. Azərbaycan ağlayır. İtməyibdi xatirələr, neçə qanlı səhifələr yaddadır. 18-də deyənmirəm, nələr, nələr yaddadır. Üzü qara 37. Ağır günlər yaddadır, qara yanı var yaz günümüz. Gözlər alqan ağlayır. Dili bağlı, qəlbi para Azərbaycan ağlayır. Elin igid oğlu, elin igid oğlu Babək təki qollarınız kəsildi, tank yeridi, güllə yağdı, yollarınız kəsildi. Baş bədəndən ayrı düşdü, dilləriniz kəsildi. Qanınızla suvarılan neçə meydan ağlayır. Dili bağlı, qəlbi Azərbaycan ağlayır. Ulu vətən, ulu vətən Azərbaycan, ey şəhidlər anası. Sənə Kəbə qiblə oldu bu şəhidlər dünyası. Eşid Allah, eşid Allah, qoy yapılsın burada haqqın nidası. Qitələrdə məskən salan hər müsəlman ağlayır. Dili bağlı, qəlbi para, Azərbaycan ağlayır. Allah rəhmət eləsin şəhidlərimizə. Bugünkü azadlığımız, bugünkü müqəddəratımız, bugünkü tarixi torpaqlarımıza qovuşmağımız məhz onların qanı hesabına oldu. Allah bir daha şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa diləyək. Ümumiyyətlə bütün hərbiçilərimiz Allah hamısının canını sağ eləsin. Haşiyədən kənara çıxıb demək istəyirəm ki, Azad müəllim, mənim oğlum da hərbi xidmətdədir. Buradan ona da qucaq dolu salamlarımı göndərirəm.